Aylar kış yuxusuna gedirlər, bilirsən də. Amma bizim kışı getmir, görürsən, bakı zorbaqlı, yatmır da. Kış, doğru musun? Kışda başqa heyvanlar yatırlar, mikro yatmır. Bunlar da oxumaq lazımdır, ona gedib oxuya, gələ baxa, gələ, niyə yatmır? Bakı Heyvanat Parkında demək olar ki, bütün heyvanlara rast gəlmək olar. Buranı şəhərin mərkəzində kiçik meşə adlandırsaq, yanılmarıq. Digər fəsillərə nisbətən qışda burada da durğunluq hiss edilir. Buna səbəb heyvanların yuxuya getməsidir. Düzdür, Bakı isti şəhərdir, amma nədənsə bu qış özünə bənzəmir. Bunu zooparkdakı heyvanlar da hiss edirlər. Ayılar, şirlər və pələnglər öz yuvalarına çəkiliblər. Amma nədənsə çaqqallar ortalıqda gəzişirlər. Qış fəslində Bakıda havanın temperaturu çox aşağı olmasa da, Bakı Heyvanat Parkında saxlanılan bir sıra heyvanlar qış yuxusuna gedirlər. Bunlardan biri də ayılardır. Bu heyvanların qış yuxusu dövrü 3-7 ay çəkir. Bakı Heyvanat Parkında məskunlaşan 3 qonur ayıdan ikisi qış yuxusuna getsə də, Misha adlı bu ayı hələ ki yatmayıb. Amma onun da bu ərazilərdə gəzməsi müvəqqətidir. Misha da yoldaşları ilə bircə qış yuxusuna gedəcək və istilər başlayana dək yatacaq. Bu müddət ərzində onlar qətiyyən qidalanmırlar. Yay ərzində yığdıqları piyin hesabına yaşayırlar. Qış rejiminə hazırlıqlarımız 2 mərhələdə gedir. Bir heyvanın rasionu ilə bağlı olaraq, rasionunda heyvanın havalar soyuduğuna görə enerji dəyərini itirməsi üçün rasionunda yem miqdarında 10-15% əlavələr olunur yem rasionuna və əlavə olaraq vitaminlər, mineral komplekslər, ümumi gücləndirici olaraq preparatlardan istifadə olunur. Profilaktik olaraq davamlı Bakı Şəhər Heyvanat Parkında bütün heyvanlara vaksinasiya proqramları tətbiq olunur. Qış yuxusu adi yuxuya bənzəmir. Bu zaman heyvanın bədənində temperatur aşağı düşür, nəfəs alması azalır, ürəyi isə çox zəif döyünür. Yazın gəlməsi, havaların isinməsi ilə ayılar da qış yuxusundan oyanır. Yuvalarından çıxır və normal qidalanmağa başlayırlar.